Brüksel sammitinin, yani Avropa İttifakı, ABŞ, Ermənistan rəhbərlərinin ABŞ-a dövlət katibi təmsil edəcək sammiti əslində Avropa Parlamentinin Ermənistanla bağlı qətnaməsindən irəli gələn bir hərəkətdir. Xüsusən Avropa Birliği sahəsində demək istəyirəm əlbəttə ki, nə vardı orada o qətnamədə? O qətnamədə çox aydın şəkildə Avropa İttifaqının icra orqanlarına, Avropa Komissiyasına tapşırılırdı ki, Ermənistanın Rusiyadan aralanabilmesi için təhlükəsiz bir şekilde kollektif təhlükəsizlik müqaviləsindən uzaqlaşabilmesi için Ermənistana ticari baxımdan diversifikasiyada kömək etmək lazımdır, maliyyə köməkliyi etmək lazımdır və təhlükəsizliklə bağlı da ona kömək etmək lazımdır ki, Rusiyadan təhlükəsiz bir şekilde aralanabilsin. Yəni Avropa İttifaqı, ABŞ liderləri de bizim kimi okuyorlar Rusiyanın hədələrini. Paşinyan bütün günü onlara bu məlumatları çatdırıb kömək istəyir ki, yaxşı biz Ermənistan olaraq Avro inteqrasiya yolu seçirik, amma bizi hədələyirlər, balaca bir dövlətik. İqtisadiyyatımız Rusiyadan asılı, çox böyük ehtiyacımız var. Elektrik enerjisiyle bağlı, qazla bağlı, əksər məsələlərlə bağlı Ermənistanın çox böyük ehtiyacı var Rusiyadan və ona görə də ilk növbədə bu sammitin məqsədi Ermənistanı ticarət baxımından, demək ki, enerji təhlükəsizliyi baxımından, maddi baxımından dəstəkləməkdir ki, o Rusiyadan təhlükəsiz bir şəkildə aralanabilsin. Məsələn, Ermənistanda atom elektrik stansiyası fəaliyyət göstərir və kim onu idarə edir? Əsasən Ruslar, Rosatomdan alır bütün deməli xam malı da idarə etməsi ilə bağlı problem çıxanda da. İndi Ermənistanın buna alternativi olmalıdır. Qazı həmin qaydada, maliyyə və ticarət baxımından Ermənistanın bütün ticarətinin 70% Rusiyanın üzərindəndir. Yəni bütün bunların hamısı ilə bağlı Ermənistana müəyyən bir təhlükəsizlik təminatları yaradılacaq ki, məqsəd Ermənistanı Rusiyadan qoparmağa kömək eləməkdir. Əziz həmvətənlər, bunu çox aydın şəkildə bilmək lazımdır. Çünki bu Azərbaycan hakimiyyətinin yandaşları sizi aldatmağa çalışırlar ki, guya Avropa İttifaqının, ABŞ-ın dərdi səri yoxdur, Ermənistanı qızışdırıb bizim üzərimizə hücuma göndərmək istəyirlər. Yalan deyirlər. Həmin Avropa İttifaqı, həmin ABŞ Ermənistanı razı salıb ki, Azərbaycanın ərazi bütövlüyünü qəbul eləsin. Sizin yadınızdadır axı ki, Putin necə erməni xalqına müraciət edirdi ki, Vaşinqton planında Qarabağ Azərbaycanın nəzərdə tutulur? Yadınızdan çıxıb? Bəs ondan sonra neçə dəfə Putin səviyyəsində, Rusiyanın dövlət başçısı səviyyəsində deyildi ki, Paşinyan bizsiz Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Və hətta bax bu günlərdə, guya ki, indi Azərbaycan hakimiyyətli, Azərbaycandakı rejimlə müttəfiqdirlər də Ermənistana qarşı. Maria Zaxarova nə deyir Ermənistanı qınamaqdan ötürü? Deyir ki, Ermənilərin öz qədim, ən qədim mədəniyyətlərini siz nəyə görə bu Avropa Birliyinin qarşısında yerə vurursunuz? Yenə də Ermənistanı və erməni xalqının üstünlüyündən danışırlar. Bəs özləri açıq demədilər mi aralarda deyəndə ki, bu Ermənistan ərazisini biz sizə vermişik? Kimin hesabına? Azərbaycanın tarixi torpaqlarına gətirib yerləşdirdilər, Ermənistanı yaradıblar. Kim eləyib bunu? Rusiya eləyib bunun hamısını. Bəli, ona görə də biz bilməliyik ki, bu günlərin Azərbaycan hakimiyyəti ki, təşviq edir ki, guya Qərb Ermənistanı müharibəyə sövq eləyir, o yalan. Avropa Birliyi də, ABŞ da, gah Brüssel formatı, gah Vaşinqton formatı, gah Praqa formatı çalışırlar ki, bu iş tez bitsin. Müharibə bitsin. Regionda sülh olsun, rifah olsun. Bu, Qərbin bütövlükdə regiona yaxınlaşmasıdır. Və Türkiyə də bu prosesin içindədir. Təsadüfi deyil ki, Ermənistan təkcə Azərbaycana qarşı yox, Türkiyəyə qarşı iradlarından da geri çəkilir. Və siz görmürsünüzmü ki, Türkiyə özü də hər hansı bir münaqişədə, qarşı durmada iştirak eləmir. Bəli, çünki Türkiyə özü də bu prosesin içindədir ki, Ermənistan nəhayət Rusiyadan qurtulub qərbə doğru gedir. Qərbə doğru necə gedəcək? Türkiyənin üzərindən gedəcək əlbəttə. Qismən Gürcüstanın, qismən Türkiyənin üzərindən gedəcək. Yəni, Qərb guya Ermənistanı dəstəkləyir ki, Azərbaycana hücum eləsin. Söhbətləri, təbliğatı tamamilə yalandır. Təhlükəsizlik təminatları da ola bilərmi? Ola bilər. İndi mən dəqiq bilmirəm ki, toplantıda elan olunacaq, sənədə bu daxil ediləcək, yoxsa biraz sonraya saxlanılacaq. Amma müəyyən bir mərhələdə Ermənistana təhlükəsizlik sahəsində də əməkdaşlıq təklif olunacaq. Çünki Ermənistan açıq-aşkar müraciət eləyir ki, Rusiyanın təxribatlarından qorxuram və Avropa İttifaqı, ABŞ,
Ukrayna'da görüp Rusya'nın nelere kadir olduğunu, ona göre de hansısa bir formada sağ, təhlükəsizlik təminatları da veriləcək Ermənistana. Ermənistanda hərbi təlimlərin keçirilməsi, Ermənistanda hətta müəyyən bir mərhələdən sonra, məsələn, çox yaxşı olar ki, bu Azərbaycanla Ermənistan arasında sülh sazişindən sonra olsun, hər iki tərəfə eyni yanaşma olsun, amma hətta silahlar da satılacaq və bu Azərbaycan üçün təhlükə törədirmi? Mən əlbəttə ki, bir Azərbaycanlı olaraq Ermənistanın Azərbaycandan daha tez Avropa istiqamətində inteqrasiya getməsinə təəssüflənirəm, hesab edirəm ki, kaş ki biz öndə olaydıq. Biz öncüllük eləyərdik Cənubi Qafqazda. Çox təəssüf ki, biz bu Cənubi Qafqazın ən geridə qalmışına, outsiderinə çevrilir. Deməli, Gürcüstan bu yolu seçib və artıq Avropa Birliyinə hətta namizəd statusu alıb. Bu gedişlə Ermənistanın da Avropa İttifaqına üzvlüyə namizəd statusu alması çox uzaqda deyil. Azərbaycan hakimiyyətinin sayəsində, İlham Əliyevin səhv siyasətinin nəticəsində Azərbaycan ilişib qalıb Rusiya ilə birlikdə ən sona. O baxımdan, əgər Azərbaycan hakimiyyəti destruktiv siyasət aparıb, Rusiyanın yedəyində getsə və biz avrointeqrasiyadan imtina edib, Allah eləməsin ki, Rusiyanın dirijor çubuğu ilə hansısa bir yeni bir savaşa girsək, əlbəttə ki, Ermənistana verilən təminatlar bizə qarşı tətbiq oluna bilər. Bəli, bu günlər deyirlər ha ki, bunun Azərbaycana dəxli yoxdur. O halda dəxli yoxdur ki, Azərbaycan hər hansı bir formada yeni bir savaşda iştirak eləməsin. Yox, əgər Azərbaycan hər hansı bir formada, o deputatlar, o təyin olunmuş deputatlar deyirlər ha ki, biz gedib Zəngəzuru alıb sonra verməliyik Rusiyanın FSB-sinə. İlham Əliyev öz çıxışlarında deyir ki, Zəngəzur dəhlizinə FSB nəzarət eləməlidir. Sizin nəyə lazımdır, kim nəzarət eləməlidir? Bu Ermənistan ərazisidirmi? Ermənistan özü nəzarət eləsin. Nədir problem? Deməli, əgər belə bir yanlış arqumentlərlə, ümumiyyətlə istənilən arqumentlə Azərbaycan bu savaşın tərkib hissəsi olsa, Rusiyanın sifariş elədiyi savaşın tərkib hissəsi olsa, o zaman əlbəttə ki, Ermənistana verilən, veriləcək, hələlik bir şey yoxdur. Veriləcək silahlar da bizə qarşı, bizim əsgərimizə qarşı yönəldilə bilər. Və bunu Azərbaycan hakimiyyəti bunun məsuliyyətini başa düşməlidir. Mən bunu artıq bir neçə ildir deyirəm ki, çox belə həvəslə can atmasınlar üçüncü savaşa Ermənistanla. Bu dəfəki savaş çox fərqli ola bilər. Və həqiqətən də Azərbaycan üçün katastrofik, faciəli nəticələrə gətirib çıxarda bilər. Yox, əgər Azərbaycan özü də avrointeqrasiya yolunu seçəcəksə, o zaman əslində Ermənistanın avrointeqrasiya prosesi bizim üçün sanki biraz da bu prosesi sürətləndirər. Bizə yol açmış kimi var. Eləmi? Deməli, biz hardasa Rusiyanın təzyiqlərindən də özümüzü sığortalamış olarıq. Deməli, Ermənistan gedir, biz ona mani olmuruq. Ermənistan öz arasından Rusiya qoşunlarını çıxarır. Biz Azərbaycan hökuməti olaraq Rusiyaya maşallıq eləmirik. Onun sifarişi ilə hər hansı bir regionda savaş çıxarmırıq. Ermənistanın sağ salamat Rusiyadan qopub qərbə doğru getməsini təmin edirik. Sonra Rusiyada deyirik ki, baxın, indi Qarabağda Rusiya ordusunun qalmasının heç bir əsası yoxdur və mən bunu xalqıma izah edə bilmirəm. Siz də buradan gedin və beləliklə Azərbaycan üçün də avrointeqrasiyanın önü açılmış olur. Azərbaycan da avrointeqrasiya yolunu seçəndən sonra həmin o silahlardan ki, Ermənistan ala biləcək, biz də ala biləcəyik. Və o silahlar artıq bir-birimizə qarşı çevrilməyəcək. Çünki biz hamımız avrointeqrasiya çətrini başımızın üzərində hiss edəndən sonra artıq bizim aramızda sülhün böyük bir təminatı olacaq. Mən bir dəfə bu barədə danışmışdım. Türkiyə və Yunanistan arasında necə münaqişələr bitdi NATO üzvlüyü ilə. Eləcə də Azərbaycanla Ermənistan arasındakı münaqişələr də bununla bitə bilər. Biz əgər vahid məkana inteqrasiya olunsa, ondan sonra Ermənistan istədiyi getsin, silahı alsın Fransadan. Biz də ABŞ-dan alarıq, Böyük Britaniyadan alarıq, İtaliyadan alarıq, İspaniyadan alarıq və s. Pulumuz da çox. Və bu silahlar onsuz da zaten bir-birinə qarşı istifadə edilə bilməyəcək. Çünki o silahların hamısının belə deyə, elektron hissələrinə nəzarət həmin o satıcıların əlində olacaq. Və beləliklə, biz nəhayət daimi sülh mərhələsinə qədəm qoya biləcəyik. Ona görə də yekunlaşdırıram ki, əgər Azərbaycan hakimiyyətinin yaddaşında, ağlının küncündə hardasa Rusiya ilə birlikdə hansı bir təxribatda iştirak eləmək niyyəti varsa, onu ağlından çıxarsın. Çünki bəli, bugün Ermənistana vəd olunan dəstəklər bizə qarşı çevrilə bilər. Yox, əgər
belə niyyətlər doğrudan yoxdursa, indi hər fürsətdə İlham Əliyev deyir ki, bizim belə bir niyyətimiz yoxdur. Bareli də çox tənqid eləmişdi buna görə ki, hardan götürmüşsün ki, biz müharibəyə hazırlaşırıq. Ritorikanı dəyişmək lazımdır və həqiqətən yoxdursa bu niyyət, o zaman Ermənistana əksinə kömək eləmək lazımdır ki, Rusiyadan ayrılıb getsin. Yaxşı, baxın, heç siz dövlət başçısı deyilsiniz. Mən sadə, bizi izləyən sadə Azərbaycan vətəndaşlarına müraciət edirəm. Sizin hər biriniz necə düşünürsünüz? Bax, uzun zaman, bir əsrdən artıqdır ki, Rusiyanın əlində maşa, vasitə olub, bizimlə mütəmadi olaraq savaşan, bizim də bir gün görməyimizə imkan verməyib, öz də bir gün görməyən Ermənistan nəhayət Rusiyadan qopsa yaxşı olar, yoxsa Rusiyanın əlində yenə də dəyənək olaraq qalsa yaxşı olar? Siz bir sadə Azərbaycanlı necə düşünürsünüz? Əgər Ermənistan qopmaq istəyirsə Rusiyadan, biz ona kömək eləməliyik, yoxsa zorla tutub saxlamalıyıq ki, cəhənnəmə gedən özünə yoldaş axtarır. Sən də bizi ilə bərabər Rusiya cəhənnəmində qalmalısan. Deməli, bunu sadə vətəndaş da başa düşür ki, Ermənistan əgər Rusiyadan qopursa, deməli, onun əlində vasitə olmayacaq, dəyənək olmayacaq, maşa olmayacaq və nəhayət regionda sülh yaranacaq. Bizə də bu lazım deyilmi? Biz onsuz da azad eləməli olduğumuz, etmək istədiyimiz torpaqların hamısını azad etməmişik mi? Etmişik. Bundan sonra sülh kimə lazım? Ən çox bizə lazımdır. Ona görə də Azərbaycan hakimiyyəti Ermənistanın avrointeqrasiyasına qısqanmamalıdır. Əksinə, özü cəsarət eləmirsə bu işə pionerlik eləməyə, heç olmasa sussun, mane olmasın, Ermənistan bu yolu getsin, bu cığır açılsın, onun ardınca artıq Azərbaycan da nəhayət sonuncu da olsa bu yolu getməlidir. Çünki Rusiyanın yedəyində qalmaq, Rusiyanın himayəsində qalmaq Azərbaycanın özünə də, onu bu cündarı eləyən o hakim qruplaşmaya da yaxşı heçinə vəd eləmir. O baxımdan hesab edirəm ki, Azərbaycan hakimiyyəti yüz ölçüb bir biçməli, bu həssas məqamda səhvə yol verməməlidir.